وذكر فإن الذكرى تنفع المؤمنين. نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا من العلم والعمل. أما بعد، aziz qardaşlarım, hər birinizi salamlayıram. Assalamu alaykum və rahmetullah və bərəkət. Biz Ramazan ayındayız. Ramazan ayının demək olar ki, son günlərindəyik. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin həyatına baxsaq və görərik ki, Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrə, öz əshabına Ramazanın fəzilətini onlara bəyan edərdi. Ramazanın fəzilətini sahabələrə bəyan edərdi ki, hətta onun qədri bilsinlər. Hətta bu neymətin, əzəmətli neymətin qədrini bilsinlər və ondan layiqincə bəhrələnsinlər, faydalansınlar. Əgər bir insan Ramazan ayına yetişərsə, Allahın qədəri ilə bu onun üçün əzəmətli bir neymətdir. Ona görə qardaşlar, kimə Ramazanda rəhm olunarsa, o rəhm olunanlardandır. Kim Ramazanın xeyrindən, bərəkətindən məhrum olarsa, məhrumiyyətin ən böyüyü də oradadır. Allah subhanahu wa ta'alənin nimətləri çoxdur bizim üzərimizdə. Ramazan ayı böyük nimətdir ki, bir insan bu aya yetişsin və bu ayı ibadətlə, itaətlə keçirsin və bağışlanaraq bu aydan çıxsın. Ona görə bunun nimət olduğunu ancaq Allah kimə göstərərsə o görər bu niməti. Ramazan ayının nimət olduğunu Allah kimə göstərərsə yalnız o görər bunun neymət olduğunu. Lakin elə insanlar da var ki, Ramazan ayının heç gəlib getməsini belə hiss eləmirlər. Heç xəbərləri yoxdur. Öz zəlalətləri içərisində şaşqın vəziyyətdə qalırlar. Və mümin bu ayı həmişə sevinclə qarşılayır. Çünki bu ay itaət ayıdır. Bu ay qazanc aydır. İnsanın böyük əcirlər, mükafatlar qazanacağı bir aydır. Ona görə möhtərəm müsəlmanlar, çox təəssüflər olsun ki, müsəlmanların çoxsu bu ayın qiymətini bilmirlər. Bu xeyirlərin qiymətini bilmirlər. Və bu ayı layiqincə əzəmətləşdirmirlər. Və bu ayın hörmətini bilmirlər, Allah yanından hörmətini. Allah subhanahu wa ta'ala bu ayı Quranla şərəfləndirir. Quran-ı Kerim bu ayda nazil oldu. Ona görə Quran-ı Kerim bu ayda nazil olduğuna görə məhz bu ayın hörməti şərəfi ucadır. Allah yanında. Və zaman sürətlə keçir. Vaxt sürətlə keçir. Və bir də görürsən ki, Ramazanın sonundasan. Allah subhanahu wa ta'ala nə adlandırır? Əyyam və məludət. Sayılı günlər. Yəni, sayılı günlər də uzun deyil. Gəl, ağlılı insan bu ayda fürsətdən istifadə etsin. Boş vaxt keçirtməsin. Vaxtlarını zayi etməsin. Və çalışsın ki, bu aydan səmərəli istifadə etsin. Ramazan ayının Quranla bağlılığı var. Dedi ki, Quran bu ayda nazil olur. Allah subhanahu wa buyurur ki, Şəhru Ramazan əllədi unzirə fihil Qur'an. Ramazan ayı o aydır ki, o ayda Quran-ı Kerim nazil olmuştur. Ona görə Quran-ı Kerimin bu ayla irtibatı var, bağlılığı. Ona görə al mümin insan gələ bu ayda çoxlu Quran tilavət eləsin.
Quran-ı Kerimi hifz etsin, onun mənalarını tədəbbür etsin və ona əməl etsin. Quran-ı Kerim saadətdir, qardaşlar. Bir insanın saadəti, bir insanın nəcatı Quran-ı Kerimdədir. Quran-ı Kerim ona görə insanın saadəti və nəcatı aparır. Cibril aleyhisselam Ramazan ayında hər gecə Peyğəmbər sallallahu aleyhi ve sellemlə birlikdə Quran-ı Kerimi diras edərdilər, oxuyardılar. Peyğəmbər sallallahu aleyhi ve sellem oxuyardı, təsir verərdi Quran-ı Kerimi. Bütün Ramazan ayı boyunca Quran-ı Kerimi bitirərdi. Necə ki, İmam Buxari rahimahullahın rivayət etdiyi səhih hədisdə buyurur ki, fi kulli leylətin min mithli hada şəhər kana nəbiyyukum sallallahu aleyhi ve sellem يأخذ اجتماعا وحلقة ودرسا مع رسول مع الرسول الملك جبريل عليه السلام في غمرة صلى الله عليه وسلم رمضان عن الحاجة سندا جبريل ملكنا القرآن الكريم دراسة يعني أخيار به ona göre müjdeler olsun o şahsa ki Ramazan ayında bu ayı Quran dirası eləməklə, Quran öyrənməklə, Quranı əzbərləməklə, mənalarını tədəbbür etməklə keçirdir. Vaxtlarını zayi etmir. Peyğəmbər sallallahu aleyhi ve sellemin unudulmuş sünnətlərindəndir. Demək olar ki, artıq unudulub. Demək olar ki, məhcura olub. Sünnətul məhcura unutulmuş sünnətlərindəndir Ramazanda Quran-ı Kerimi dirasə eləmək, oxumaq, öyrənmək. Çünki insanların çoxsa artıq demək olar ki Quran-ı Kerimi az oxuyurlar, öyrənmirlər. Quran-ı Kerimin bu ayda nazil olması bu ayı şərəfləndirdi. Ona görə ki, Quran-ı Kerim də lövh-ü məhfuzdan indirilir. Quran-ı Kerim də lövh-ü məhfuzdan indirilir. Dünya səmasına indirilir Ramazan ayında bütünlüklə. Və sonra 23 il ərzində Peyğəmbər sallallahu aleyhi ve sellemə nazil oldu Quran-ı Kerim. Ona görə müstəhəbdir ki, fəzilətlidir ki, insan bu ayda Allahın kitabını xətm etsin, oxusun, qutarsın, tamamlasın və yaxud da çox oxusun. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem vəfat etdiyi il Quran-ı Kerimi Cəbir mələklə Cibril mələklərini iki dəfə oxudu. Vəfat etdiyi Quran-ı Kerimi iki dəfə oxudu, tamamladı. Bəzən-bəzən oxudu, tamamladı, təhsil verdi. Biraz sələdi. Ona görə səhih bir əsərdə İmam Zuhri rahimahullah buyurur ki, Quran-ı Kerim oxumaq ac bir insanın yemək yeməsi kimidir? Quran-ı Kerim oxumaq ac insanın yemək yeməsi kimidir? Əgər bir ac insan yemək yenir olur, doyur. Taqəti olur bədəninin, qüvvəti olur. Quran oxumayan insansa ac insan kimidir? Ona görə Qurana bizim çox ehtiyacımız var. Quran-ı Kerim oxumaq, ona əməl etmək. Allah Rəsulü bizə tövsiyə edib ki, məndən sonra azmamaq üçün Allahın kitabına və mənim sünnəmə yaxşı. Ona görə Sufyan-ı Səvri rahimahullah Ramazan ayı daxil olanda bütün dərslərini saxlayardı. O başlayardı Quran-ı Kerim oxumağa. Bütün sələflər, alimlər dərslərini saxlayardılar. Və ancaq Quran-ı Kerim oxuyardılar. Və deyərdilər ki, bu elmdir. Quran-ı Kerim oxumaq, tədəbbür etmək özü bir elmdir. Çünki bütün şəri elmlər Quran-ı Kerimdən götürülür.
onu tekrar tekrar okuyarak tedavvü etme özü bir elimdi. Lakin bizim günümüzde buna azam edilir. Bu da bizim imanımızın nakisliğini gösterir.